Bu gördüyünüz ev 4 otaq. Bu da yol. Da yolu çəkməkdən bezdim mən dostlar. Yola çox yaxındır. Paket kupçalı evdir. Baxın. Bütün məhəllə asfaltda hamısı. Belə. Keçək evin özünü göstərim sizə dostlar. İşığın şotçikidir. Qazın şotçikidir. Hamısı yerində dostlar. Baxın. Həyətin ayağı yolsu. İki balkonlu ev. Yerdən kürsülü, qoşa daşdı. Həyəti də var belə. Podvala buradan keçirsən bütün otaqların altına. Sağdan evin arxasına keçirsən iki dənə balkonludur. Mətbəxdən də, yəni kuxnadan da balkona çıxmaq olur, zaldan da. Gəlirsən belə. Qapını açdıq.